Pakistan prezidenti Arif Alvi də Azərbaycanın vətən müharibəsindəki qələbəsi münasibətilə təbriklərini çatdırdı. Bu fürsətdən istifadə edib Azərbaycan torpaqlarının işğaldan azad edilməsi və ərazi bütövlüyünün bərpası münasibətilə prezident Əliyevi bir daha təbrik etmək istərdim. Onun bu işə töhfəsini çox yüksək qiymətləndirirəm. Daha sonra İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Xosrov Naziri, İran prezidenti Seyid İbrahim Rəisi, Qırğız Respublikasının prezidenti Sadır Caparov, Tacikistan prezidenti Emomali Rəhmon, Özbəkistan prezidenti Şavkat Mirziyoyev və Qazaxıstanın baş naziri Asqar Mamin təşkilat çərçivəsində əməkdaşlığın genişləndirilməsinin, iqtisadi əlaqələrin daha da möhkəmləndirilməsinin vacibliyini vurğuladılar. Yeni çağırışlar müstəvisində ortaya çıxan təhlükələrə qarşı birgə mübarizənin zərurətindən danışdılar.